Uzun zaman Bakının ən böyük problemlərindən biri mərkəzi küçə və prospektlərində maşınların yaratdığı tıxaclar olub. Günahkarın kim olması da hər zaman mübahisə doğurub. Tərəflər isə günahı yenə hər zamanki kimi bir-birinin üstünə atıb. Bakı Şəhər İcra Hakimiyyəti Nəqliyyat Nazirliyinin, Nəqliyyat Nazirliyi sürücülərin sonuncu isə günahı maralısı da bundadır. Nədənsə çox hallarda elə günahkar məhz sadə sürücülər olurdu. İnkişaf edən, dəyişən Bakı buna da çarə tapmış kimi göründü. Amma görüntü olaraq, görüntü xətrinə həm də göstərişli qarajlar inşa etdi. Yeraltı və yerüstü qarajlar. Tıxac problemi öz həllini tapdı ya yox, bəs görəsən sadə sürücülər bu qarajlardan istifadə edə bilirmi? Valla, mən olmamışam bu qarajlarda, deyirlər ki, ya bahadır, nə bilim, nədir? Qanun eləyir, əlbəttə ki, küçələr boşalıb, yəni hərəkət tənzimlənib. Qiymətlər nə yerdə? Nəyin? Baha. Qiymətlər hamı şikayətlənir ki, bahadır. Saatı 1 manat da qanun eləmir axı. Heç olmasa 50 köpikdən eləsinlər, razı olalım. Amma bənənsinə 1 manatı sərf eləmir axı. İstifadə eləməmiş. Qiymətlər bahadır yoxsa necə? Təbii ki, bu bahadır. Həm bahadır, həm də ki, elə bir yerlərdə tikirlər ki, ora parkovka yəni maraqlı olmur. İstədiyin yerdə maşını saxlaya bilmirsən. Qanedir. Yaxşı da qiymətlər falan. Çox saxlayanlar üçün yox, az saxlayanlar üçün normaldır. Belə bahat da biraz. İndi baxır cibinə də, kimizə cibinə. Sorğudan məlum oldu ki, tikilən bu qarajlara heç də sakinlərin cibinə uyğun deyil. Tıxac probleminin də həll olunduğunu demək sadələfli olar. Dəyişikliyi isə görüntü olaraq yox, xeyir olaraq baş verməlidir.